Gəlirsən, opşu. Bax, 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 bax. Bu insan demə qatar keçir. Buna bax. Buna bax, buna bax. Nə bir znak, nə bir işıq, heç nə. Hələ bu içindəkinə bax. Ay! Bax, burada sürət 90. Yəni 90. Getdik. İndi biz bu yolu tanıyırıq. Elə adam var, bu yolu ümumiyyətcə heç tanımır. Birinci dəfədir gəlir, birinci znak. Biri yazıb orada stop var, biri yazıb nə bilim nə var. Sürət qoyulub bura 90. Burada ücret olmalıdır sürət 50. Burada ücret sürət olmalıdır 30. Gəl bu ikinci znak. 90 amma ora sürəti qoyulub. Ücret 90 gəlir oradan. Bu yolu tanımayan indi gəlir oranı 90. Aha, laf tutalım ki 90 yox belə 60 gəlirsən. Burada söhbət ondan gedir ki, bir dənə olsun işıqlanma yoxdur, heç nə yoxdur. Qatar da işıqsız keçir buradan. Qatar da işıqsız keçir. Burada da sürət 90-dır. Bu yolu bilməyən adamlar üçün burada o qədər hadisələr olub, o qədər nələr nələr də. Yəni ağzına gələn bura yazır bu yolu bilən, bilməyən.